Salam, hörmətli izləyicilər. Sizə növbəti uğurumuzu pasientimiz Sevinç xanımı təqdim etmək istəyirəm. Sevinç xanım bizə müraciət edərkən üzdə olan asimetriya ilə müraciət etmişdi və bədənində ağrılar var idi. Müayinə zamanı isə bu asimetriyanın bədəndən gələn asimetriya ilə əlaqədar olduğu aşkarlandı. Bədəndəki kifoz, ayaqlarındakı ağrıların çanaq asimetriyası ilə əlaqəli olduğu aşkarlandı və müalicəsi aparıldı. İstərdim aldığımız nəticə barədə Sevinç xanım özü bizə məlumat versin. Mən Qurbanova Sevinç Ələkbər qızı, 43 yaşım var. Elfanə həkimin həkimə müraciət etməzdən əvvəl çox bir xəstəxanalara müraciət etmişdim. Əsas şikayətim sağ üst hissəm sol hissədən çox fərqlənirdi. Xüsusilə də gözümdə hiss edirdi. Elə bil burada spazm, yəni yığışmışdı üzüm. Plastik cərrahlara da müraciət etmişdim. Hamısı bu tərəfə botoks vurmaq mənə məsləhət vermişdilər. Amma mən bilirdim ki, bu müalicə üsulu deyil, sadəcə 6 aylıq bir kosmetik bir üsuldur. Ona görə də çox araşdırdım və tapdım ki, mənə kömək edən Elfanə həkim xüsusilə osteopatiya olacaq. Və bura müraciət elədim və çox da şadam, çünki ümumi müayinə aparıldı və həm MRT müayinələri, laborator müayinələr və Elfanə doktor müayinə elədi ki, məndə beldə deməli əyriliyi var, kifoz. Həmçinin də mən heç bilmirdim ki, sağ ayağım sol ayaqdan neçə santim qısadır. Və biz başladıq müalicə. Müalicə həftədə bir dəfə osteopatiya müalicəsi idi, belə bu gün də oldu. Dördüncü gündür mən bugün osteopatiyaya gəlirəm və hər gün bel və boyun nahiyə iğnələr vurulur və iğnə batırma üsulu ilə müalicə alırdıq. Düzünü desən, həkimə hələ bugün də deməmişdim, deyəcəkdim ki, üzümün sağ tərəfi tam şəkildə belə deyə, açılıb. Özüm də hiss eləyirəm və evdə də deyirlər ki, sağ gözün, sol gözün, gözündən eyni oldu. Biraz belə dartılma hissi hiss olundu üzümdə, daha da gözəlləşdim, düzünü desəm. Əsas da belimdə çox iş görəndə, fiziki iş görəndə kürək nahiyəsində çoxluq ağırlıq hiss eləyirdim, ağrılar hiss eləyirdim. Mütləq elə bil nəsə belə düz uzanmalıydım ki, keçsin. Çox indi ev işləri görürəm ki, hiss eləyim necədir fərqi. İndi hiss elədim, əvvəllər belə deyək, 2 həftədən sonra sağ tərəf keçmişdi, sol qalmışdı. Bugün demək istəyirəm ki, ümumiyyətlə heç nə qalmayıb. Sağ, sol hamısı düzəlib. Və başqa da düzünü desəm, deməli, bel ağrıları gedib, üzümdə asimetriya gedib. Amma mən belə deyək, davam eləyəcəm onu. Xüsusilə də bu iğnə batırma üzümdə gözəlləşmə hiss elədim, belə dartılma hissi var. Və ona görə də Elfanə xanım, sizə dərin təşəkkürümü bildirirəm və mən çox sevinirəm ki, belə qeyri-adi müalicələr, osteopatiya Azərbaycanda var və belə mütəxəssis var. Mən də kimdə, yəni həqiqətən də kim öz bədənin öyrənib, hansısa kosmetik yox, yalnız səbəbin öyrənərək müalicə eləmək istəyir, mütləq gəlsin və görəcək ki, bədənində çox bir problemlər var, üzə çıxacaq. Dərin təşəkkürümü edirəm, sizə deyirəm.